Sənə Seydinlə bağlı verilən qərardan sonra sizcə Azərbaycan Aşbayla münasibəti gələcəkdə hansı istiqamətə davam edəcək? Bu Səməd Seydovla bağlı qərar deyil ki, bu Azərbaycanın məsələlərə münasibəti ilə bağlıdır. Orada Məmməd Həsən də ola bilərdi, başqası da ola bilərdi. Bu budur. Yəni konkret olaraq adamın özü isə Azərbaycanı təmsil elədiyinə görə və nümayəndə heyətinin rəhbəri olduğuna görə qərar bundan sonra təbii ki Azərbaycan münasibətini dəyişməlidir məsələlərə. Və bu da o qədər tez baş tutacağı görünmür. Azərbaycan hakimiyyətinin nümayəndələri, təmsilçiləri o ağlın, o qabiliyyətin sahibi deyillər ki, məsələlərə adekvat reaksiya versinlər. Yəni, bu məsələ belədir. İllərlə bilinən məsələdir və bu illərlə bilinən məsələ nəhayət ki, gözlənilən bir məsələdir ki, reallaşıbdır. Və burada söhbət Azərbaycan hakimiyyətinin yəni bu məsələnin bünövrəsi qoyulandan bu günə qədər davam edən işlərdir. Yəni bu mütləq və mütləq Azərbaycan hakimiyyəti öz siyasətində böyük dəyişiklik eləməlidir. 180 dərəcə dəyişməlidir. Bunu gözləmək çox çətindir. Ölkə başçısı əhdə bağlı sərəncam imzaladı və artıq icraya başlanılıb. Sizin gözlədiyiniz belə bir adlar var mı? Onlar əhv olunmadı. Əhv məsələsi biraz başqa məsələdir. Əhvə ərizədir və məsələdə münasibət bildirməkdir budur. Biz gözləyə bilərik ki, kimsə əhvə amnistiyaya düşsün, amma adam özü müraciət eləmirsə və yaxud o alınmırsa, bu başqa məsələdir. Könül istər ki, Azərbaycanda elə bu 28 may Cümhuriyyət günü münasibəti ilə, Respublika günü münasibəti ilə, 100 illik münasibəti ilə Azərbaycanda bağışlanması mümkün olan hər kəs bağışlansın. Yəni, təbii ki, söhbət qatı cinayətkardan getmir, digərlərindən getmir, söhbət gedir, yəni bağışlanması mümkün olanlardan. Onlar hər birisi ailəsinə qovuşsunlar. Təəssüflər olsun ki, onlar minlərləndir, amma heç burada min nəfərə yaxın olmadı. Yəni, budur, bu olmalıydı. Bu da asılıdır, dediyim kimi, ərizə yazandan və əfi, deyək ki, yerinə yetirən, onu bağışlayandan, dövlət başçısından. Yəni, bu hələ ki, istənilən səviyyədə deyil bu məsələlər. Nazirlər Kabinetinin yeni heyəti artıq bəlli oldu. Sizcə yeni təyin olunmuş nazirlər ölkənin ictimai-siyasi həyatında yeni bir yeniliklər gətirə biləcəklər, dəyişiklik edə biləcəklərmi? Onlar istəyirlərmi bunu? Yəni, axı Azərbaycan hakimiyyətində dəyişiklik istəyən yoxdur. Kim gəlir gəlsin belədir və məsələn deyək ki, baş nazir əvəzləndi, ən uğurlu tapıntı Novruz Məmmədov oldu. Yəni, Artur Rəsizadənin işini davam elətdirən və davam elətdirmək qabiliyyətində olan və o cür, deyək ki, çox böyük bir tapıntıydı. Yəni, yaşca cavan da olsa, 10-12 yaş cavandı da, yəni o qədər də cavan da öldü, düzdür, onu cavan kadr kimi deyirlər, 71 yaşı var, Allah uzun ömür versin. Amma, yəni o xarakterizə və deyək ki, Artur Rəsizadənin ən layiqli davamçısıdır. Düşünürsünüz ki, nə qədər gənc yaşda nazirlərimiz olsa, o qədər uğur aparan yoldur bizim üçün? Yox, söhbət onda deyil ki, o gənc olacaq, yaşlı olacaq, uğurlu olacaq, uğursuz olacaq. Söhbət ondadır ki, Azərbaycan hakimiyyəti özü məsələlərə baxışı dəyişdirmir. Özü dəyişdirmək istəmir. Amma Azərbaycan hakimiyyəti varlanmağa üstünlük verir, öz varidatını artırmağa üstünlük verir. Yəni, Azərbaycan naminə bir iş görülmür. Azərbaycan naminə bir iş görülsəydi əgər, 100 illiyimizi daha təmtəralı qeyd edilərdi ən azından. Elə bir səviyyədə qeyd olunardı ki, hamı buna afərin deyərdi, sağ ol deyərdi, hamı iştirakçı olardı. Bu adi bir tədbirdir, bu edilmir. Və yaxud Azərbaycanda dəyişiklik, hakimiyyət dəyişikliyi, kadr dəyişikliyi və s. islahat deyil ki, islahat olsaydı əgər, hər kəs buna sevinərdi, sevinərdi ki, böyük dəyişiklik oldu. Sosial sahədə bu oldu, iqtisadi sahədə bu oldu, başqa sahələrdə oldu və s. Hərbi sahədə bu irəliləyiş əldə elədik. Yəni belədir və s. Bunlar olardı. Bunlar yoxdursa əgər, nə qədər elmi, texniki tərəqqinin nailiyyətindən istifadə edib, tibb avadanlıqları gətirirsən, gətir. Əgər səhiyyədə bu bərbad vəziyyət varsa, o avadanlıqlar nə edəcək ki? Və sonuncu sualımız, bir sıra partiya olaraq bildirir ki, Ermənistanda yeni baş nazirin gəlişindən sonra Qarabağ məsələsində dəyişikliklər ola biləcək. Bu barədə nə düşünürsünüz? Azərbaycandakı politoloqlar bunu deyərlər.
və yaxud Azərbaycanda bu vəziyyətin saxlanılmasını, qalmasını istəyən rus politoloqları deyə bilərlər. Azərbaycanın ziyanına olan, Azərbaycanın həmişə ziyanını düşünən və onu ziyanda saxlamaq istəyən politoloqlar belə düşünürlər. Heç bir dəyişiklik olmayacaq. Erməni ermənidir, dəxili yoxdur. Əgər dəyişiklik olsaydı, deyək ki, yeni gələn adam elə ardında da Xan kəndinə getməzdi. Yəni, heç nədə dəyişməyəcək. Dəyişilən yalnız bu ola bilər ki, indi bizim bir sıra məşhur politoloqlarımız var, dırnaqarası məşhur politoloqlarımız. Onlar deyirlər ki, Moskva bu məsələyə belə deyəcək, münasibət bildirəcək, belə deyəcək. Moskva münasibətini dəyişməyənə qədər də heç nə dəyişməyəcək. Moskva Qarabağ problemini yaradıb. İndi Sovet vaxtında yaranıb ayrıdır, amma bu bütün onun institutları, Rus siyasətinin institutu yaradıb bunu, davam elətdirir, işğal eləyib və verib erməniyə. Erməni də onu işğalda saxlayır. O ermənidə kimi dəyişəcək? Sərkisyan gedəcək, Koçaryan gedəcək, Petrosyan gedəcək, başqa bir Sərkisyan gələcək filan, dəxli yoxdur. O siyasət davam eləyəcək. Nə üçün? Ona görə ki, bizim adamlarımızı bilərəkdən aldadırlar. Politoloqlarımız bilərəkdən yalan danışırlar ki, mütləq bugünkü gününü keçirsinlər, bugünkü qrantı alsınlar, bugünkü məvaziblərini alsınlar. Bu belə deyil. Amma Rusiyada və yaxud Ermənistanda isə məsələlər belə deyil.